Salam əziz dostlar, əziz tamaşaçılar. Bugün biz çox elimizin, günümüzün dəyərli bir oğlunun, şair Borçalı Kərim Binnətoğlunun evində qonağıq. Kərim Binnətoğlu mənim dayımdır. Və biz burada bu gözəl peçin istisinə isinirik. Çox gözəl, bax, bu gəldik burada qədimi su qəfədanı. Peçin üstündə, bu odun peçin üstündə qoyulan çayların valla ləzzəti də başqadır. Səhərdən çay içirik, doymuruq. Allah hamıya kömək olsun, Allah daimizin də canını sağ eləsin. Müsalə xanım da sağ olsun, bizi çaya ikram eləyir, çox sağ olsun. Maya xanım var olsunlar, Allah taala hər kəsi xoşbəxt eləsin. Bu gözəl Mahirə xanım da bugün bizim qonağımızdır. Gülabatın xanımla bir yerdə. Və bizə qonaq gəlibdir, bizim vəfalı müəllim gəlibdir, bizim gözəl qızlarımız Ramilə xanım və Yasəmən xanım bugün qonaqlarımızdır. Mahirə xanımla bir yerdə, Gülabatın xanımla gəliblər, Kərim Borçalının evindəyik və hər kəsə uğurlar arzu edirik bu odun. Ocağın istisi hər evdə, ocaqlarımız yanar olsun, qazanlarımız qaynar olsun, atlarımız çapar olsun, evimizdə, ocağımızda həmişə şirinlik, mehribancılıq olsun. Bax, belə bir süfrənin qırağına yığlaq, şirin-şirin olanlardan, olacaqlardan, Allahdan, Peyğəmbərdən danışaq, belə gözəl bölüşək. Bir dənə də qonağımız gəldi, buyurun, çox sağ ol. Yusif müəllim də qonağımızdır. Xoş gördük Yusif müəllim, səni də xoş gördük. Ay Yusif müəllim, sağ olun, sağ olun. Qonaqlar hələ gəlməkdədir, xoş gördük. Sağ ol, dərdin alim, çox sağ ol. Boyumuz boylansın, soyumuz soylansın. İgidlərimiz, ərənlərimiz var olsun, atlarımız çapar olsun. Bax belə ocaqlarımız, bax. Orada gördüyümüz ocaq kim belə yansın, o ocağın üstündə də bizə gözəl çay, o qədimiz su qəfədanında da gözəl. İsti su isinir, əllər yumaq üçün, üz yumaq üçün. Çox gözəl, yəni bu çayın, ocaq çayının da dadı ləzzəti bir başqadır. Aşağıda peçin tuxovkası da var, o peçin tuxovkasında çörək isinir. O çörəkdən də biz yedik, çox ləzzətli idi, sizə də arzulayıram. Sağ olun, gələn görüşlərə dək. Yenə də çəkilişlər davam edəcək inşallah. Var olun dostlar.